Axşamınız xeyir, dekabrın 8-inə cinayət işində xəbər vaxtıdır. Azərbaycan ordusunun təlim və tədris mərkəzinin maliyyə xidmətinin sabiq rəisi polkovnik leytenant Rəşad Məlikzadənin cinayət işi üzrə məhkəmə prosesi başlayıb. Bakı Hərbi Məhkəməsində hakim Rafiq Abbasovun icraatında keçirilən prosesin əvvəlində təqsirlənən şəxsin anket məlumatları dəqiqləşdirilib. Daha sonra Hərbi Prokurorluğun Dövlət İttihamı İdarəsinin prokuroru Elnur Kərimov işlə tanış olmaq üçün məhkəmədən vaxt istəyib. Hakimlər prokurora işlə tanış olmaq üçün vaxt veriblər. Bundan sonra prosesdə sədrlik edən hakim Rafiq Abbasov bildirib ki, dekabrın 10-da təqsirlənən şəxsin həbsdə saxlanma müddəti bitir. Hakim bu məsələyə tərəflərin fikirlərini soruşub. Prokuror təqsirlənən şəxsin barəsində seçilmiş həbs qətimkan tədbirinin uzadılması barədə vəsadət verib. Təqsirlənən şəxsin vəkili isə bildirib ki, müvəkkili dəymiş ziyanın qismən hissəsini ödəyib, o ziyanın ödənilməsi və ali vəziyyətin nəzərə alınmasını, onun ev tutağına buraxılmasını istəyib. Təqsirləndirilən şəxs deyib ki, həbs olunmasaydı ziyanı tam ödəyə bilərdi. O da barəsində ev tutaqlığı qətimkan tədbirinin seçilməsini xahiş edib. Müşavirə keçirən hakim heyəti prokurorun vəsadətini təmin edib. Rəşad Məlikzadənin barəsində seçilmiş həbs qətimkan tədbirinin müddəti dekabrın 18-inə qədər uzadılıb. Məhkəmənin hazırlıq iclası dekabrın 18-ində davam edəcək. Qeyd edək ki, təqsirləndirilən şəxs Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən həbs edilib. İttihama görə Rəşad Məlikzadə vəsfə saxtakarlığına yol verib, o 9 milyon 369 min manat mənimsəyib. Ona qarşı Cinayət Məcəlləsinin 179.4 xüsusilə külli miqdarda mənimsəmə və 313 vəsfə saxtakarlığı maddələri ilə İttiham irəli sürülüb. Xatırladaq ki, cinayət işi üzrə Maliyyə Nazirliyi zərər çəkmiş qismində tanınıb. Bakının Sabunçu rayonunda 1990-cı il təvəllüdlü Orxan ailə münaqişəsi zəminində həyat yoldaşı Nahidəyə xəsarət yetirib. Hadisə bu ilin sentyabrın 22-sində baş verib. Orxan həmin gün saat 23:00-da yaşadıkları evin qonaq otağında nikahdan kənar həyat yoldaşı Nahidənin onu təhqir etməsi səbəbindən ailə məişət zəminində aralarında mübahisə yaranıb. Mübahisə zamanı Orxan qəsdən şillə ilə Nahidənin üz nahiyəsindən bir neçə dəfə vuraraq ona xəsarətlər yetirib. Hadisəni törədən Orxanın barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət getirmə maddəsi ilə ittiham elan edilib. Cinayət iş üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Orxan ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, sentyabrın 22-sində təxminən saat 23:00-da yaşadıkları evdə olarkən övladlarına məktəb ləvazimatlarının hamısını almadığı üçün Nahidə onunla naləyiq ifadələrlə təhqir etməyə başlayıb. Ona sabahsız gün qalan ləvazimatları da alacağımı desəm də, onun dayanmadan nalayiq ifadələr işlətdiyi üçün qəzəbləndim. Evin qonaq otağında qəsdən şillə ilə Nahidənin üz nahiyəsindən bir neçə dəfə vururdum. Sonra evdən çıxıb getdim deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Bu cinayət işinə Sabunçu rayon məhkəməsində baxılıb, məhkəmə təqsirlənən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Orxanın barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. Bakının Sabunçu rayonunda 1996-cı il təvəllüdlü Ramil bacısı Səbinəyə xəsarət yetirib, hadisə Sabunçu rayonu Balaxanı qəsəbəsində baş verib. Ramil yaşadığı evin həyətində bacısı Səbinə ilə kirayəşinin evdən çıxartmaq istəməsi səbəbindən ailə məişət zəminində aralarında mübahisə yaranıb. Baş vermiş mübahisə zamanı Ramil əli ilə bacısının çiynindən vurub, sonra bir dəfə təpiklə sağ buduna vuraraq ona xəsarət yetirib. Hadisəni törədən Ramilin barəsində Cinayət Məcəlləsinin 128 qəsdən sağlamlığa xəsarət yetirmə maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən
Ramin ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. İş üzrə zərər çəkmiş Səbinənin sözlərinə görə qardaşı Ramil yaşadığı fərdi evdə Namil adlı kirayəçiyi saxlayıb, kirayəçi Namilin kirayə pulunu vaxtında ödəmədiyindən qardaşıma onu evdən çıxarmasını bildirdim. Bu zaman qardaşım buna etiraz etdi deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş bildirib ki, 27 iyul 2023-cü ildə saat 11:00-da Namilin kirayə pulunu gecikdirməsi səbəbindən onu evdən çıxaracağını bildirdiyi zaman Ramil onunla mübahisə edib. Mübahisə zamanı Ramil məni vuraraq xəsarət yetirdi. Mənim heç bir şikayətim və tələbim yoxdur, deyə Səbinə ifadəsində belə göstərib. Bu cinayət işinə Sabunçu rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Ramilin barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. İyulun 29-unda 1997-ci il təvəllüdlü Bəkir Qəmbərovun qəsdən öldürülməsi faktı üzrə rayon prokurorunda başlanmış cinayət işinin istintaqı tamamlanıb. İstintaqla İmanverdi Quluzadənin qeyd olunan tarixdə əvvəllər qeyri-rəsmi ərarvat olmuş Səbinə Həsənovanın yaşadığı rayonun Yeni Suraxanı qəsəbəsi Samir Əliyev küçəsində yerləşən fərdi yaşayış evinə zor tətbiq etməklə qanunsuz daxil olmasına, daha sonra tanışı Səbinə Əhmədov, Şahin Əhmədovla qabaqcından əlbir olmaqla Səbinə Həsənovanın yaşadığı evin qarşısında ictimai qaydanı cobuz surətdə pozaraq qərəzli xulqanlıq hərəkətləri etməsinə və Həsənovanın qeyri-rəsmi münasibətdə olduğu Bəkir Qəmbərov bıçaqla bədənini müxtəlif nahiyələrinə vuraraq xəsarət yetirib qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. İmamverdi Quluzadəyə cinayət məcəlləsinin 120.2.4, 157.2, 221.3 xüsusi amansızlıqla qəsdən öldürmə, zor tətbiq etməklə mənzil toxunulmazlığını pozma, silah qismində istifadə olunan əşyalardan istifadə etmək xulqanlıq törətmə maddələri ilə Şahin Əhmədov isə həmin məcəllənin 157.2 və 221.2.1-ci maddələri ilə yekun ittiham elan edilib. Cinayət işi baxılması üçün adiyyət üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Lənkəranın sabiq bələdiyyə sədri Aygün Mirzəyevanın cinayət işi üzrə ibtidai istintaq tamamlanıb. Cinayət işi Lənkəran rayon məhkəməsinə göndərilib, hakim Murad Aslanovun sədrliyi ilə araşdırılacaq. Qeyd edək ki, ilkin araşdırma zamanı Lənkəran şəhər sakini Niyaz Miriyevin 2021-ci ildə vəfat etmiş nəvəsi Rəvayət Miriyevanın 6674 manat məbləğində təqaüdünü özündə saxladığı bank kartı vasitə çıxarmasına, bu əməlin gizlətmək üçün mərhumun dəfn olunma tarixi barədə Lənkəran bələdiyyəsi tərəfindən verilən saxta arayışdan istifadə edərək ölüm haqqında şəhadətnamə almasına əsaslı şübhələr müəyyən edilib. Ona qarşı Lənkəran rayon prokurorluğunda cinayət məcəlləsinin 179.2.4 xeyli miqdarda ziyan vurmaqla mənimsəmə, 313 vəsfə saxtakarlığı və 320.2 rəsmi sənədləri, möhürləri, şnapları, bankları, blankları saxtalaşdırma, qanunsuz hazırlanma və ya satma maddələri ilə cinayət işi başlanılıb. Avqustun 19-unda Sumqayıt şəhər sakini Ruslan Məmmədovun qəsdən öldürülməsi faktı üzrə Abşeron rayon prokurorluğunda başlanmış cinayət işinin istintaqı tamamlanıb. İstintaqla Stanislav Yakuşevin qeyd olunan tarixdə rayonun Masazır kəndi ərazisində yerləşən qəbristanlığın yaxınlığında istifadəsiz köşkdə Ruslan Məmmədova spirtli içki qəbul etdikdən sonra aralarında yaranmış mübahisə zamanı sonuncunun baş nahiyəsinə daşla vuraraq qəsdən öldürməsi, daha sonra sonuncunun üzərində olan mobil telefonu oğurlamasına
əsaslı şübhələr müəyyən edilib. Yakuşiyevə cinayət məcəlləsinin 120.1, qəsdən adam öldürmə, 177.2.2, təkrar oğurluq etmə və digər maddələri ilə yekun ittiham elan edilib, cinayət işi baxılması üçün Sumqayıt Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Göyçay rayonun Sərəçə kənd sakini 1968-ci il təvəllüdlü Əhmədov İntiqam Əlibalaoğlu intihar edib. O yaşadığı evin yaxınlığında özünə qəsd edib. Əhmədov evlidir, iki övladı var. Onun intihar etməsinin səbəbləri hələ ki məlum deyil. Faktla bağlı Göyçay rayon prokurorluğunda cinayət işi açılıb. Şəmkirin Şehidlər kəndində yerli sakin ehtiyatsızlıqdan hovuza düşərək ölüb, hadisə kəndin məktəbində qeydə alınıb. Orada işçi olaraq çalışan 40 yaşlı Uğuzova İradə Oruz qızı məktəbin hovuzundan su götürən zaman ehtiyatsızlıqdan ora yıxılıb. Qadın boğularaq ölüb. Qeyd edək ki, mərhum ailəli olub, iki qızı var. Qadın məktəbdə ocaqçı olaraq çalışırmış. Faktla bağlı araşdırma aparılır. Bakının Sabahı rayonunun Badamdar qəsəbəsində soyğunculuq edən şəxs saxlanılıb, zərər çəkən paytaxt sakini olan bir nəfər xanım yaşadığı evə gedən zaman naməlum şəxsin ona yaxınlaşaraq, içərisində mobil telefon və sənədləri olan çantasını ələ keçirərək hadisə yerdən qaçdığını bildirib. Sabahı rayon polis dairəsi əməkdaşlarının tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətməkdə şübhəli bilinən 1997-ci il təvəllüdlü İmamverdi Axundov saxlanılıb. O ifadəsində hadisədən əvvəl narkotik vasitə qəbul etdiyini bildirib, faktla bağlı toplanan materiallar istintaqa təqdim olunub, araşdırmalar davam etdirilir. Axundovun qanunsuz əməllərində zərər çəkən başqa vətəndaşlar varsa, polis orqanlarına məlumat verə bilərlər. Mingəçevir şəhər polis şöbəsi əməkdaşlarının tərəfindən həyata keçirilən əməliyyat tədbirləri nəticəsində üzərində qanunsuz odlu silah gəzdirən şəxs tutulub. Şöbəyə Mingəçevir şəhər sakini əvvəllərdə narkotik vasitələrin qanunsuz dövriyyəsi və oğurluğa görə bir neçə dəfə məhkum olunmuş Yusif Ağayevin üzərindən odlu silah sursat gəzdirməyə məsi barədə məlumat daxil olub. Keçirilən tədbirlər nəticəsində o polis əməkdaşları tərəfindən şübhəli şəxs qismində saxlanılıb. Həmin şəxsin üzərində baxış zamanı keçirilən zaman TT markalı tapança, 8 ədəd patron və sandıqca aşkar edilib. Saxlanılan şəxs ifadəsində tapançanı bir neçə il əvvəl tapdığını və polisə təhvil verməyərək özündə saxladığını bildirib. Ağayevdən götürülən tapanca və patronlar ekspertizəyə təqdim olunub. Ekspertizan rəyinə əsasən silahın atişə yararlı olduğu müəyyən edilib. Faktla bağlı Mingəçevir şəhər polis şöbəsində cinayət işi başlanılıb. Bakıda kafedə vətəndaş xəsarət yetirən şəxs saxlanılıb. Tahir Qarayev Narçeyim kafesində aralarında yaranmış münasibətlər zəmində baş vermiş mübahisə zamanı şüşə parçası ilə Elşad Rəfiyevin bədənin müxtəlif nahiyələrinə qəsdən vuraraq ona daxilə nüfuz edən həyatı üçün təhlükəli olan ağır xəsarətlər yetirib. Faktla bağlı Xətai rayon polis dairəsinin istintaq şöbəsində başlanmış cinayət işi hadisəni törətmiş şəxs Tahir Qarayev şübhəli şəxs qismində tutulub. Ölkə ərazisində qaçaq malçılıq yolu ilə gətirilmiş narkotik tərkibli həblərin Bakı şəhərini daşıyaraq burada satışını təşkil etmək istəyən narko şəbəkənin üzvləri yardımlı rayon ərazisində saxlanılıblar. Onlardan 10 min ədəd metadon həbləri aşkar edilib. Yardımlı rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən hər iki əvvəllər məhkum olunmuş Bakı şəhər sakinləri Vasif Kazımov və Vurğun Abiyev sonuncunun idarə etdiyi Kia markalı avtomobildə yardımlı masallı avtomobil yolunun 35-ci kilometrliyində saxlanılıblar.
Həmin şəxslərdən 10 min ədədə yaxın narkotik tərkibli metadon həbləri aşkar edilib. Əməliyyat tədbirlərinin davamı nəticəsində onların sözü gedən narkotik vasitələri əldə etdikləri şəxslər də müəyyən edilib. Cinayətkar qrupun digər üzvləri, yardımlı rayon sakinləri, hər ikisi əvvəllər məhkum olunmuş Rafət Məcidli və Muxtar Babayev polis əməkdaşları tərəfindən saxlanılıblar. Saxlanılan şəxslərin hamısı barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Gəncədə bıçaqlanma hadisəsi baş verib, hadisə şəhərin Ozan küçəsində qeydə alınıb. 1985-ci il təvəllüdlü Sabuhi Abbasov bıçaqlanma diaqnozu ilə xəstəxanaya yerləşdirilib. 38 yaşlı kişi dərhal əməliyyat olunub, vəziyyətinin orta ağır olduğu bildirilir. Hadisənin hansı səbəbdən baş verdiyi məlum deyil. Tuğlada ov zamanı dayı səhvən öz bacısı oğlunu güllələyib, ölən şəxs polis əməkdaşı olub. 34 yaşlı Nikolay adlı və 26 yaşlı Viktor adlı yerli polis idarəsinin əməkdaşlığı olan leytenant məzuniyyətinin son günündə meşəyə gedib. Evdə Nikolayın tapancası təsadüfən işə düşüb və güllə bacısı oğlunun başına dəyib. Ağır yaralanan polis xəstəxanaya çatdırılsa da, həkimlərin səyinə baxmayaraq gecə saatlarında dünyasını dəyişib. Yekaterinburqda hüquq mühafizə orqanlarının əməkdaşları masaj salonu adı altında şəhərin polis idarəsinin biri ilə üzbəüz yerləşən yeraltı əxlaqsız yuvası aşkar ediblər. Masaj salonu polis yoxlamasından keçə bilməyib. Məlumata görə salonun içərisində hüquq mühafizə orqanlarının əməkdaşları kooperativ tədbirə gəldiklərini deyən bir neçə qadınla rastlaşıblar. Lakin qonaqlar yığıncağı təşkil edənlərin adını çəkmək və sənədləri göstərməkdən imtina ediblər. Qadınlar kimliklərini müəyyən etmək üçün polis bölməsinə aparılıb. Obyektin lazımı icazə olmadan satılan qara kitablar və spirtli içkilər götürülüb. Binanın içərisində təhlükəsizlik qüvvələri salon işçilərinin hansı xidmətləri göstərdiyinə dair dolayı sübutlar toplayıblar. Hüquq mühafizə orqanlarının əməkdaşları salonda bir dənə də olsun masaj salonu tapmayıblar.